Salam aleykum xalq, nə var, nə yox, neynirsiniz, nətərsiz? Deməli, bax, bu saatda, bu tarixdə üstümüzə sağlıq, biraz ağrıyırdım. Baxın, diqqətlə, bax, görürsünüz, bax, raket qalxdı, bax, baxın, baxın. Bax, Baykanurdan qalxdı, bax, raketdir, bax, raket necə qalxır? Üzr istəyirəm, biraz mən bunu jivo çəkdim, sadəcə biraz gecə hay eləyib çıxınca gec oldu. Jivo çöldən çəkmişəm. Sadəcə bu kameradan çəkirəm. O hansı ki kamera görüntüləri. Baxın, baxın tarixi. O da bax həmən raket. Bax qalxır. Gəlir. Mən də arxası partlayacaq. Bax gəlir həmişə. Qalxır. Bax bilənci gəlir, gəlir, gəlir. Bu raket. Raket bu gəlir, gəlir, gəlir. Bax arxası bu belə partlayır. Bax gördünüz partladı. Raketdir bu he. Bax partladı. Partladı bu. Gördünüz? Bax belə olur. Bax bax belənsinə bax görürsüz. Bax qalxdı göyə. Partladı. Bax. Bilançin olur. Raket belə olur, bu raket. Gördünüz? Görürsünüz. Bu bilançin olur, bu kalkır göğe. Raket deyəndə o partlayan raket yox, o uçur kosmos. Baykanurdan buraxılan bax həmən kosmosdur bax bu tarixdə. Bax həmən bax gəlir düz bizim evin üstündən keçir gedir bax bu. Mən yaşadığım yerdən gəlir keçir gedir. Stepdə də bura görürsüz nəzər olur. İndi o biri kameralardan da çəkəcəm. İndi əsas budur bunun. Əsas görüntüsü göründü. Bax. Gördünüz bak arkası patladı bak gördünüz. Bak onlar düştüler. O anda da bak görürsünüz yol tarafta polis maşınları zaten yolu bağlayıblar ki camaatın başına tökülmesin. Yol bağlanıb böyle içine böyle böyle işler. Sağ olun, salamat kalın. Gelen görüşlere teyit.